Həyatda elə şeylər var ki, bağışlanmır. Bəzən deyirlər ki, Allah bağışlayandır. Elə adamam ki, dilimdə deyə bilmərəm səni bağışladım. Ürəyimdə bağışlamıramsa da dilimə gətirə bilmirəm. Mümkün deyil. Axşam az xəbər verir ki, bu sözləri aparıcı Zaur Baxşəliyev Zaurla günaydın verilişində deyib. Zaur adını açıqlamadığı bir şəxslə bağlı sərt sözlər söyləyib. Həyatda bağışlamayacağım insanlar var. Qoy buna görə Allah məni cəhənnəmə göndərsin. Həyatı boyu bağışlamayacağım. Şər, böhtan, ləkə, qara yaxma, haqq yemək. Təəssüf edirəm. Yerlə göy birləşsə, dünya aləm bir-birinə dəyə mümkün deyil. Həyatda güzəştə getməyi bacaranam. Güzəştə gedirəm. Susuram, dayanıram. Səbrimi basıram. Allah mənə səbir verib. Amma güzəştə getmək, başqa bağışlanmamaq bir başqa. Allah məni cəzalandırsın. Ancaq mümkün deyil.